Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Tərtər işi ilə bağlı cinayət məsuliyyətinə cəlb edilmiş 6 nəfər: Niftəliyev Rəşid Ağaşərif oğlu, Mikayılov Ruslan, Məhəmməd Əli oğlu, Maşıyev Sənan, Səxavət oğlu, Qəhrəmanov Cabir, Babaxan oğlu, Əliyev Elçin, Kəlam oğlu və Məmmədov İntiqam Şərif oğlu barəsində seçilmiş həbs qəti imkan tədbirinin uzadılması ilə istintaq orqanının vəsadətinə baxılıb. Bakı Hərbi Məhkəməsində keçirilən iclasda vəsadət təmin olunub. Qərara əsasən təqsirləndirilən şəxslər barəsində seçilmiş həbs qəti imkan tədbirinin müddəti daha 3 ay uzadılıb. İş üzrə daha əvvəl həbs olunmuş 4 nəfərin cinayət işi ilə bağlı ibtidai istintaq başa çataraq baxılması üçün Bakı Hərbi Məhkəməsinə göndərilib. Xatırladaq ki, 2021-ci ilin dekabr ayında Baş Prokurorluqda tərtər işi ilə bağlı cinayət işlərinin icraatının təzələnməsi ilə bağlı qərarlar qəbul edilib. Sözgedən qərarlardan sonra aparılan istintaq zamanı ayrı-ayrı hərbi qulluqçulara işgəncə verilməsi, onların qanunsuz azadlıqdan məhrum edilməsi və vəzifə səlahiyyətlərinin aşılmasına əsaslı şübhələr müəyyən edilmiş 10 nəfər cinayət məsuliyyətinə cəlb olunub. Təqsirləndirilən şəxslərə Cinayət Məcəlləsinin 145.3, 293.2, 341.2.2, 341.2.3 və 128-ci maddələri ilə ittiham verilərək barələrində həbs qəti imkan tədbiri seçilib. Amerika Birləşmiş Ştatları senatorları Richard Joseph Durbin və Benjamin Louis Cardin Bəxtiyar Hacıyev ilə bağlı Azərbaycana çağırış ediblər. Hər iki senator bu barədə Twitterda yazıb: "Mən Azərbaycan hökumətini dekabrdan haqsız yerə şərlənərək həbsdə olan fəal Bəxtiyar Hacıyevi dərhal azad etməyə çağırıram. Biz insan hüquqlarını pozmağa çalışanların hamısını cavablandıra bilərik və edəcəyik" deyə Maryland ştatının senatoru Brent Cardin bildirib. Ardınca isə Illinois ştatının senatoru Dick Durbin onun yazdıqlarını paylaşaraq Azərbaycandakı siyasi məhbusların azad edilməli olduğunu bildirib. "Mən inanıram ki, Azərbaycanın gələcəyi demokratiyalar cəmiyyətində olmalıdır. Lakin fəal Bəxtiyar Hacıyev kimi siyasi məhbusların həbsi bu yolu sarsıdır. Azərbaycan Hacıyevi və digər siyasi məhbusları dərhal azad etməlidir" deyə o əlavə edib. Qeyd edək ki, fevralın 11-də Amerika Birləşmiş Ştatları Dövlət Departamenti də ictimai fəal Bəxtiyar Hacıyevlə bağlı Azərbaycana çağırış edib. Türkiyədə baş verən güclü zəlzələdən sonra Malatya İnönü Universitetində təhsil alan 4 azərbaycanlı tələbə ilə bağlı yeni xəbər yayılıb. Belə ki, tələbələrin yaşadığı binanın dağıntıları altından onlara məxsus bayraqlar və müqəddəs Qurani-Kərim kitabı tapılıb. Həmin ərazidə xilas etmə işləri davam edir. Qeyd edək ki, Malatya İnönü Universitetində təhsil alan Samir Quliyev, Şahin Verdiyev, Hümam İsmayıllı və Gündüz Nəzərzadənin ölü və ya diri olduqları məlum deyil. Türkiyədə baş vermiş zəlzələ ilə bağlı qardaş ölkəyə gələn Azərbaycan Könüllü Həkimlər Assosiasiyasının həkimləri Kahramanmaraş şəhərində fəaliyyətə başlayıb. Reporta istinadla xəbər verir ki, bunu jurnalistlərə açıqlamasında assosiasiyanın sədri Oktay Mehdiyev deyib. Onun sözlərinə görə, üzvlər Türkiyədə təbii fəlakət baş verdiyi ilk gündən Fövqəladə Hallar Nazirliyinə müraciət edib. Nazirlik müraciətimizi qəbul etdi və artıq 4 gündür Kahramanmaraşda nazirliyin tərkibində fəaliyyət göstəririk. Bildiyiniz kimi, burada nazirliyin Mobil Səhra Hospitalı qurulub. Belə qərara gəlindi ki, infeksiyanın qarşısının alınması məqsədi ilə burada ayrıca cərrahiyyə bloku yaradılsın. Hazırda hospitalda 15 nəfərlik heyətlə çalışırıq. Burada cərrah, ümumi cərrah, uşaq cərrahı, travmatoloq və reanimatoloq fəaliyyət göstərir. Hospitalda reanimasiya bloku, cərrahiyyə, intensiv terapiya blokları və bir ayrıca çadır ambulator cərrahiyyə üçün nəzərdə tutulmuş blok yaradılıb. Blokların hər biri Fövqəladə Hallar Nazirliyi tərəfindən təchizatla təmin olunub. İndiyə qədər hospitala 300-dən artıq xəstə müraciət edib deyə Oktay Mehdiyev əlavə edib. Sabahdan etibarən marketlərdə alıcılara verilən polietilen torbalar ödənişli olacaq. Bu barədə Ticarət Şəbəkələrinin İnkişafı İctimai Birliyindən məlumat verilib. Anti-inhisar və istehlak bazarına Nəzarət Dövlət Xidməti, İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidməti, Ekologiya və Təbii Sərvətlər Nazirliyi tərəfindən Ticarət Şəbəkələrinin İnkişafı İctimai Birliyinə məktub ünvanlanıb. Məktubda qeyd olunur ki, polietilen torba tullantılarının ətraf mühitə mənfi təsirini azaltmaq məqsədi ilə Nazirlər Kabinetinin 2021-ci
2022-ci il 2 fevral tarixli 25 nömrəli qərarına əsasən elə həmin tarixdən etibarən market kassalarında məhsulların yığılması üçün nəzərdə tutulan ölçüsü 15-50 mikron olan polietilen torbalar ayrıca məhsul növü kimi ödənişli olmalıdır. Məlumatda o da qeyd olunur ki, bununla bağlı olaraq ekoloji problemlərin həllinə yönəldilmiş tədbirlərin səmərəliliyinin artırılması, operativ həll olunmasını təmin etmək, o cümlədən ətraf mühitin sağlamlaşdırılması məqsədilə 15 fevral 2023-cü tarixdən etibarən polietilen torbalar müştərilərə ödənişli qaydada təqdim ediləcək. Türkiyədə fevralın 6-sında baş verən zəlzələ nəticəsində bölgədə valideynlərini itirən uşaqların digər ölkələrdə yaşayan şəxslərə övladlığa verilməsi müzakirə mövzusu deyil. Bunu Türkiyənin Azərbaycandakı səfiri Cahid Bağcı keçirdiyi mətbuat konfransında deyib. Onun sözlərinə görə, Azərbaycanın göndərdiyi 2 mobil səhra xəstəxanası zəlzələ bölgəsində yerləşdirilib. Ehtiyac olduğu təqdirdə yaralılar Azərbaycana köçürülə bilər deyə o əlavə edib. Yazda əks hücuma keçməsi üçün Amerika Birləşmiş Ştatları və müttəfiqləri Ukraynaya yardım edəcəklərini bildiriblər. Bunu Amerika Birləşmiş Ştatlarının müdafiə naziri Lloyd Austin Ramsteinda keçirilən iclasda vurğulayıb. Onun sözlərinə görə 8 ölkə Almanya, Polşa, Kanada, Portuqaliya, İspanya, Norveç, Danimarka və Niderland Ukraynaya Leopard tankları göndərəcək. Amerika Birləşmiş Ştatları, Polşa və Çexiya tank tədarük edib deyə o əlavə edib. Pentagonun başçısı qeyd edib ki, Amerika Birləşmiş Ştatları, Almanya və Niderland artıq Ukraynaya Patriot hava hücumundan müdafiə sistemi, Fransa və İtaliya isə SAM-T göndərir. Nazirin sözlərinə görə bir neçə ölkə ilə döyüş sursatı tədarükü üzlə işlər görülür. Suriyanın Kahramanmaraş mərkəzli zəlzələdən zərər çəkmiş İdlib, Hələb, Hama, Latakiya və Tartus əyalətlərində axtarış, xilas etmə və dağıntıların təmizlənməsi işləri davam edir. Suriya İnsan Haqları Təşkilatı, Mülkü Müdafiə, Yerli Hakimiyyət Orqanları, Səhiyyə Təşkilatları və yerli mənbələrdən toplanan məlumatlara görə, Suriyanın İdlib, Fırat Qalqanı və Zeytin Dalı əməliyyatlarının keçirdiyi bölgədə ən azı 2274 nəfər həyatını itirib, 12400 nəfər isə yaralanıb. Suriyanın şimalında müxalif qüvvələrin nəzarətində olan ərazilərdə də xeyli sayda bina və ya zədələnib. Suriya hökumətinə bağlı Sana Xəbər Agentliyinin verdiyi məlumata görə, Hələb, Latakiya, Hama və Tartus əyalətlərində hökumətin nəzarətində olan bölgələrdə zəlzələ nəticəsində 1414 nəfər həyatını itirib, 2349 nəfər isə yaralanıb. Beləliklə, Kahramanmaraş mərkəzli zəlzələdən təsirlənən Suriyada ölənlərin sayı 3688-ə, yaralıların sayı isə 14749-a yüksəlib. Qeyd edək ki, Ümumdünya Səhiyyə Təşkilatının Şərqi Aralıq Dənizi rayonunda Fövqəladə Hallar üzrə direktoru Rick Brennan fevralın 12-sində verdiyi açıqlamada Suriyada təbii fəlakət nəticəsində ölənlərin sayının 8500-ə çatdığını bəyan etmişdi. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə fevralın 15-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Arabir güclənəcək cənub-qərb küləyi, şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 0-2, gündüz 6-8 dərəcə isti olacaq. Atmosfer təzyiqi 763 mm civə sütunu, nisbi rütubət 60-70% təşkil edəcək. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək, lakin axşam bəzi yerlərdə arabir yağıntılı olacağı, qar yağacağı ehtimalı var. Duman olacaq. Qərb küləyi bəzi yerlərdə güclənəcək. Havanın temperaturu gecə 3 dərəcə şaxtadan 2 dərəcə edək isti, gündüz 7-11 dərəcə isti, dağlarda gecə 14-19 dərəcə şaxta, gündüz 3-8 dərəcə şaxta olacaq. Gecə və səhər dağlıq rayonlarda yolların buz bağlayacağı ehtimalı var. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.